Yəqin ki, çox yaxşı, gözəl xatirələr var. Onun şəxsiyyəti ilə bağlı, onun xarakteri ilə bağlı, onun insanlara münasibəti ilə bağlı. Buyur. Ağlarım, ağlarım siz yanında ki, biraz o zaman fəlsəfə saxlıda da danışmam. Mən belə danışan deyiləm, ben mənim xəstə ilə bağlı səsim belə çıxır, üzrə hesab edeyim. Biraz o zaman fəlsəfəsi ayrıca bir qoldur. Başda nə var fəlsəfə? Bu, bütün yaradıcılığı boyu buna sədaqətli qalıbdır. Heç bir vaxt yani şehir xətrində şehir yazmıyordu. Qələmindən nə çıxıb, hamısı heyrət almış bir poeziya. Novator şair ona indi sosialist dövründə nəsə tapıb deməliydilər, onu deyiblər. Heç novator sözlər lazım dövrdə ona. O şairdir. Böyük şair idi. Üzü o tərəfdən gələn, Nizami, Nəsimi, Füzuli, Sabir, üzü bir yana gələn böyük şair idi. Biz əlbəttə ki, burada onun ev muzeyində ona görürük ki, biz həm də Göyçaylıyıq. Göyçay bütövlükdə adamları ilə, ağaçları ilə, təbiəti ilə, hər şey ilə fəxr eləməlidir ki, Rəsulca Göyçaylıdır. Ali Kerim Göyçaylı'dır. Rəsulzadan ama elə yaradıcılığında elə məqamları var ki, o həqiqətən fəlsəfənin üst katında dayanır. Poeziyada fəlsəfə məsələsi biraz çətindir. Nə mənada çətindir? Şairdir, yazır, onu çox yerə yozmaq olar. Amma konkret onu gətirib şair o məqama çatdırırsa, bu ayrı bir şeydir. Bunu da indiyə qədər Füzuli yaradıcılığında bəlkə də bilmədən, bəlkə də qəsdən yarala bilib. Biraz uzun. Mərhum tədqiqatçı Profesor Gülrux Əlibəyova onun ən böyük tədqiqatçılarından biridir. Səhv eləmirəm sizə. Gülrux Əlibəyova onun yaradıcılığındakı fəlsəfə haqqında da geniş bir məlumat verib. Ona görə də mənim verməyimə ehtiyac yoxdur. Burada başqa bir nüans var, onu deyəcəm. Onun davamçıları olan şairlər çoxsu sonra o yolu gedə bilmədilər. Biri də mərhum Tofiq Abdin, məşhur Azərbaycanın böyük publisisti. Yazırdı. Rəsulca onu tapmışdı. Sonra onlara da o təqdim eləmişdi jurnala. Mümkün deyil ona çatmaq. Bir fakt deyəcəm, bu faktı bəlkə siz bilərsiniz burada, çox adamlar bilmir. Dünyada, dünya ədəbiyyatında, dünya ölkələrində dünya ədəbiyyatı keçirilir da, dünya, öz ədəbiyyatlarından başqa dünya ədəbiyyatı keçirilir. Rəsulca bir çox dillərə tərcümə olunubdur. Dünyada elə ölkələr var ki, mən təbii ki, Afrikanın təngəlliklərindən danışmıram, mən ölkədən danışıram. Dünya ölkələrində elə ölkələr var ki, orada poeziya sevilir. Şair yoxdur. Olsa da, çox az tirajdan, 100 tirajdan, 150 tirajdan kitabı çap olunur, elə belə bir ki, yaxından baxır, indi bizdə olan kimi. Rəsulzadənin Rənglər silsiləsindən olan şeirlərini Kanada'da nəşr edirlər, 6000 tirajdan oxunur və səs-küy düşür. 60-cı illərin ortalarında səs-küy düşür. Təcili bir də nəşr edirlər. 1-6 mində. Yox, 10000 tirajdan. 10000 tirajdan. Bunu o vaxtı qısqanclıqla Sovet mətbuatına çıxartmadılar. Çünki Rəsulzadan böyük şairlər tanıyırdılar da, SSR-də ki, bu Rəsulzadan böyük deyib, Rəsulzadan böyük deyib. Niyə bunlar Kanada bunlarla maraqlanmayıb? Təkrar
bir de üç dəfə o vaxtı 20 min tiraj Kanada'da ümumiyyətlə olmuyor. Kanada şehir poeziya sevən ölkə olmuyor. Resulullah dünyanın ən böyük 3-4 dövlətindən birində poeziyanı sevdiribdir. Bax bu fəlsəfə, bu fəlsəfədir. Fəlsəfə nə isə buna? O rənglər elə belə şehirlər deyil. Əsl fəlsəfə oradadır. Yoxsa yalansız fəlsəfəçilik var poeziyada. Bir çox şairlər öz sözünü poetik şəkildə, estetik şəkildə deyə bilmədiyinə görə bir fəlsəfi fikir uydururlar ki, onunla diqqəti cəlb eləsinlər. Bunu da məsələn ağıllı oxudu tutur. Səs-küy